Nizami. Sırlar hazinesini hasreladın Behramşah'a, Erzincan hakimine. Derbent hakimi Emirdarı'ya gaza gönderdin. Seltanatımda hakimlerimin hamısına nur saçırsan bircə benim özümden başka. Niye dergahıma gitme istemirsen? Mən sənin pərvanınam. Uzaqdan işığına uçuram, Əla Həzrət. Yaxınlaşsam qanadım yanar. Bəs mən? Kimin işığına uçum mən? Çin səddindən qıyır göz əcdaha gəlir üstümüzə. Bu yandan Sultan Toğrulla xəlifə. Şimaldan da Şirvanşah Əxistan ordu yığır sərhəddimizə. Dörd dövrəmdə qılınç meşəsi əmələ gəlib, qorxmuram mən. Düşmənlərim də bilir ki, Qızıl Arslan rütbəsini hərb meydanlarında qazanmışam mən. Bu şöhrəti qoruyub saxlamağa qüdrətim var. Xəlifə də məğlub olacaq, Sultan Toğrul da Əxistan da. Ancaq xəyanət müqabilində acizəm. Sadiq təbələrin xəyanətkarın ən qüdrətlisini də zindan atmağa qabildirlər. Kimisə zindan atmaq üçün qabiliyyət lazım deyil. Mənə ağır gələn budur ki, sadiq təbəələrimdən bəzilərinin düşmənlərimlə əlaqəsi var. Şirvanşah Əxistanın qasidləri çox tez-tez gəlirlər Gəncəyə. Şirvan torpağı da Azərbaycanın bir qismi də hökmüdar. Bir vaxt fitnə fəsadla ayırıblar bizdən. Dövrəmizdə qılınc meşəsi yaradanların fəilinə uyma. Atəbəy Qızıl Arslan qardaş qanı tökməməlidir. Fərmanımızla həm dünyanın kəndini İlyas ibn Yusif Nizami Gəncəviyə daimi ocaqlıq veririk. Halalın olsun. Mütəşəkkirəm, Əla Həzrət. Ömrün uzun olsun. Təbələrini ucaldır sənin səxavətin və ruhlandırır. Get, sahib ol mülkünə. Uğur olsun. Düzünü de şeyh. Ürəyindən oldu bu bəxşiş. Bəxşiş hökmdarın diqqətidir. Alimə, şairə diqqət və qayğını xələflərimiz unutmayacaqlar.